Bugün Bakı Şəhər Başpolis İdarəsinə dəvət olundum, şahid qismində dindirildim. Ümumiyyətlə, proses hardasa 2 saat, 2 saat yarım çəkdi. Proses boyunca heç bir təzyiq və ya təhdid olmadı mənə qarşı. Sadəcə istintaqa maraqlı olan suallar var idi, o suallar mənə yönləndirildi və istintaq məlumatlarının yayılması ilə bağlı cinayət məsuliyyəti izah olundu. Ona görə istintaqda soruşulan suallarla bağlı verə bilmərəm. Amma ümumiyyətlə hər şey yaxşı keçdi və gördüyünüz kimi artıq sərbəst buraxıldı. Ölkədən çıxmamam barədə deyildi. Məndə zaten mənim stopum var. Ona görə belə. Stopumla bağlı soruşdum. Dedilər ki, şahid olun. Ümumiyyətlə orada içərdə atmosfer necə idi? Yəni, həbs olunacağını düşünürdüm. Normal, yox, yox. Suallar soruşuldu sadəcə. Onlara maraqlı olan suallar vardı. Sualları cavablandırdım və çıxdım. Yəni, sona qədər bilirdin mi, nəticə necə olacaq? Hə, yəni, belə bir təzir altında deyildim yəni. Sadəcə, suallar soruşuldu, bildiyim sualları cavab verdim, bilmədiklərimi vermədim və çıxdım.